Əsad bəy, erkən parlament seçkilərinin keçirilməsinə bağlı birinci sualımız var. Bu hakimiyyətin erkən seçki qərarı nə ilə bağlıdır sizcə? Erkən seçki qərarı ilə bağlı müxtəlif fikirlər səslənilir. Amma hər şeydən əvvəl ölkədəki vəziyyət təhlil etmək lazımdır. Son dövrlər atılan addımları təhlil etmək lazımdır. Bildiyiniz kimi çox ciddi kadr dəyişikliyi gedir, müəyyən yer dəyişmələr olur. Eyni zamanda deməli ölkədə həm vəziyyətə, hakimiyyətin öz daxili proseslərinə təsir edə biləcək xeyli sayda kadrlar vardır ki, başda prezident administrasiyasının rəhbəri olmaq şərti ilə bunlar öz görevlərindən götürüldülər, kənarlaşdırıldılar. Deməli, hiss olunur ki, ölkənin birinci adamı, yəni ölkənin prezidenti vəziyyəti kökündən dəyişmək istəyir. Eyni zamanda burada təbii ki, həm də birinci vise prezident bu proseslərin içindədir və müxtəlif də söz-söhbətlər gəzir, hakimiyyətin ötürülməsi ilə bağlı, digər məsələlərlə bağlı. Deməli, bu yeni parlament seçkilərinin keçirilməsi də bir tərəfdən odur ki, yeni komanda özünə yeni qanunverici hakimə seçir. Bu bir. İkinci bir məsələ də var ki, bu müddət ərzində həm hakimiyyətdə olan ayrı-ayrı iri fiqurlar öz adamlarını parlamentə salmışdılar. Həm də açıq, mən belə fikirləşirəm ki, bir variant ola bilər ki, eyni zamanda müxtəlif dövlətlərin təsirində olan adamlar da ola bilərdi parlamentdə. Adətən bunu demirlər, mən açıq deyirəm. Müəyyən ölkələrlə meyilli olan insanlar da ola bilərdi ki, bundan da bir ayın qədər çəkingənlik var, filan var. Ona görə, deməli, qanunverici hakimiyyət dəyişdirilib yeni hakimiyyətin birinci, ikinci adamına uyğun bir qanunverici hakimiyyət formalaşdırılır. Belə fikirlər var ki, Ramiz Mehdiyevdən sonra parlament seçkiləri nisbətən demokratik keçirilə bilər. Belə gözləntilər var. Sizin gözləntiləriniz necədir bu istiqamət? Heydər Əliyevdən sonra Ramiz Mehdiyev köhnə dövlət maşınının ən yaxşı sürücüsü idi. Yəni, bir dövlət aparatıdır. Bu dövlət aparatını dəyişmədi. Bizdə köhnə Sovetdən qalan dövlət aparatı idi. Ramiz Mehdiyev hamını mindirmişdi o maşına. Sağa, sola, harasiyə o dövlət aparatını sürürdü. Hamını içində eləcə yedirdi. İndi o aparat dəyişməyib, o sistem dəyişməyib. Amma yeni adamlar gəlib. Yeni adamlar köhnə sistemin faktiki girovuna çevirib. Yəni, yeni bir ölkədə ciddi islahat olmalı, konstitusion islahatlar olmalı, siyasi islahatlar olmalı, sistem dəyişməlidir ki, yeni adamlar da bu sistemin önünə çıxsınlar, aparsınlar. Amma sistem dəyişməyib. Mexanizm köhnədir. Seçki qanunvericiliyi ilə bağlı bizim müxalifətin xeyli sayda, demokratik camiyənin, beynəlxalq təşkilatlarının xeyli sayda təklifləri, tələbləri vardır ki, bunlar hələlik yerinə yetirilməyib. Amma bir də bir şey deyim ki, əgər bu hakimiyyətin iradəsi olsa, ya siyasi qərarı olsa, mövcud olan bu seçki komissiyasından belə heç olmasa müəyyən yerlərdə demokratik seçki keçirmək olur. Yəni, bu deməli, seçki komissiyasının üzvləri, Gen Azərbaycan Partiyasının üzvləridir. Bunlar demokratik dəyişmə, demokratik seçki öyrənmir. Bunlar göstərişə öyrənir. Bunlara deyilsə ki, bu seçki dairələrində, misal üçün, proseslərə müdaxilə eləməyin, mən inanmıram onlar eləsin. Amma hələlik bunlar, deməli, gözlənilir. Siz partiya sədri olaraq seçkilərə qatılacaqsınız mı? Bir şey deyim, seçkilər məsələsi gələndə çox bu ölkədə qəribədir. Hamı birdən-birə təhlil eləmədən, düşünmədən deyir, mən seçkilərdə iştirak edeyim. Müxtəlif səhvlər var. Bir qisim var, mən açıq, yenə də açıqlanışlıq. Lap siyasilərin içində də var, jurnalistlərin içində də var, digərlərin içində də var. Bunlar o seçkilərdən qazanç mənbəyi kimi istifadə edir. Seçkilərə gedir, adları yazılsın, namizəd olsun, müəyyən qisim adam tanıyır filan. Ondan sonra o seçkilər namizət var, yapışı, bir tərəf, o namizətdə nəsə qoxarsın. Bu açıqdır. Bir qisim qazanç üçün gedir. Bir qisim tanıtmaq üçün özünü gedir, ondan sonra prosesə qoşmaq istəyir. Əsasən bu gənclər, mən bunları alqışlayıram. Yeni nəsil geçsin, prosesə qoşulsun, hətta saxtakarlığı görsün. Prosesin içində bişsin. Bunlar belədir. Üçüncü bir kəsim var ki, bu nə istədiyini bilmir. Harada seçki var, elə başınız vurur ora ki, bəlkə mənə nəsə çatdı. Dördüncü bir kəsim var. Dördüncü kəsim proseslərdən nəsə udmaq istəyir. Müəyyən o siyasi proseslərin içində cürbəcür aspektlər var ki, bunları nəzərə alıb nəsə udmaq istəyir. Bir də siyasi bir kəsim var. Bu siyasi kəsim təbii ki, seçkilərdə iştirak eləməyə qarşısında məqsəd qoyur. Siyasi kəsimi özü də heç kəs tam edə bilməz. Siyasi təşkilatın vəzifəsi hakimiyyətə gəlmək. Qanunverici hakimiyyətə, icra hakimiyyətinə bunlara gəlmək, nəzarətdə saxlamaq və s. Vəziyyət belədir. Amma bayaq dediyim kimi,
ölkədə vəziyyət dəyişməyib, seçki ilə bağlı, qeyri-müəyyənlik var. Misal üçün, mən 95-ci ildən bəri, mətbuatda da yazmışam, açıq deyirəm, 5 dəfə seçkini unutmuşam, ən azı, 5 dəfə rəsmi ikinci yer deməyim səqədə, 5 dəfə. Ona görə mən bu seçkiyə getmək, seçkidən ötürü ölmək, cəhdini verir, benim mən lüksüm zadım yoxdur. Amma mən siyasi partiya sədriyəm, bu məsələlər bizdən müzakirə olunur və yenə gizlətmirəm, bizim partiyada bir neçə mövqe var. Birinci qism belə hesab edir ki, bu seçkilərdə iştirak etmək üçün demokratiya əsasları yoxdur. Bu da iştirak etməyə dəyməz, enerji iştirak etməyə belə dəyməz. Birinci kəsim bu. İkinci kəsim bir hesab edir ki, siyasi partiyadır, ən çətin vəziyyətdə belə siyasi partiyanın vəzifəsi siyasi proseslərə qoşulmaqdır, mövqeyini bildirməkdir, bu belə. Üçüncü bir kəsim var, bu da maraqlı bir mövqeydən çıxış edir. Deməli, bir dəfə Bülent Arınç danışdı, Türkiyədə Nəcməddin Ərbakana siyasiyyətlə məşğul olma yasağı qoyublar, partiyasını ləğv ediblər. Bu, xəlvətdən evinə adamları çağırır, seçki ərəfəsində cəmi 30 adam gəlir. Soruşur, heç kəs seçkidə iştirak eləmək istəmir, deyir, bizə onsuz maneviyyət içilik var, bizi heç kəs seçməyəcək, heç kəs bıraxmayacaq. Deyir ki, bu 30 adam var, bunun 15-i namizədliyini verəcək, 15-i onu müdafiə edəcək. Biz mövcudluğumuzu göstərməliyik ki, biz hələ mövcuduq. Yəni, bu üçüncü bir kəsimin mövqeyi də odur ki, biz bu seçkiyə qatılmalıyıq, bir namizədliyini olsa bir və mövcudluğumuzu sübut eləməliyik ki, vəli biz varıq. Ona görə bu hər üç kəsimin mövqeyinə hörmətlə yanaşırıq. Bu yaxın günlərdə bir iki günə məsləhətləşmələr gedir, bir iki günə dəqiq konkret qərar verəcək. Bu müxalifət daxilində də seçkilə bağlı bir mənalı mövqe yoxdur. Bir qisim deyir baykot, bir qisim qərar veriblər seçkilə iştirakla bağlı. Bu sizcə müxalifətin bu pərəşəndə şəkildə seçkilə qatılmağı hakimiyyətin maraqlarıyla uyğun deyilmi? İllərlə biz müxalifətin içindəyik. Özdə görürsünüz ki, hamı bir-birini söhür, bir-birinə keçir, bir-birinə aşağılayır. Mən o prosesə qarışmıram. Xalq hərəkatı dağılanda da nə qədər çalışdım bir yerdə olmuşsun, gördüm alınmır, sifariş gəlib bu tərəfdə dağıdır, bu tərəfdə dağıdır. Hamıdan əvvəl mən istifa verdim, dedim bu şirkabın içində olmaq istəmirəm. Təəssüflər olsun ki, bizim müxalifətdə olan dostlarımız, bizim demokratlar hələ bir araya gəlmək dərəcəsində yetişməyiblər. Və bu adamların iddiası ölkədə ana müxalifət olmaqdır. Və bir nömrəli müxalifət, özə obisləri, kimin imkanı var obisini aşağılasın. Hakimə müxalifəti içində iqtidar olmaq davası gedir. Bu səhvdir, kökündən səhvdir. Sonra bir şey var, yerə mən açıq danışan adamam. Başqa ölkələrdə siyasi müxalifətə müxtəlif təsirlər olur, dəstəklər olur filan. Biz ölkənin milli demokratik qüvvəsiyik. Bizə heç kəs dəstək, kömək eləmir. Türkiyənin səfiri bir tədbir olanda belə bizi çağırmır. Çünki Türkiyə səfiri Azərbaycanda prezident aparatının şöbəsi qismində özünü görür. Baxmayaraq ki, Türk bayraqları endiriləndə biz birinci çıxıb etiraz eləmişdik. Bir ölkənin xarici səfirliklərlə biz görüşürük. Yenə də açıq deyirəm, mən açıq tekstlə deyirəm ki, bunların öz burada bir agentura şəbəkəsi var. Bunları sizə deputat eləsin. Burada vəziyyəti dəyişmək üçün, ondan sonra hakimiyyətdə təzyiq eləmək üçün deyirik, bir şey yoxdur. Bunlar Azərbaycan, bax bu millətə, bu siyasi müxalifətə, bu millətə, bu camiyə bütövlükdə bir 8-ci, 10-cu dərəcəli adam kimi, qüvvə kimi yanaşırlar. Və bir qisim gedirsən, konkret kimlərisə soruşur. Bir qisimdə gedirsən, bir səfirlik deyirsən, bu da bir konkret kimisə soruşur. Nə marağınız var sizin? Və bir də bir şey deyim. Görürsən, bax, müxalifətin içində də eləsi var, çıxı hitgeylə deyir ki, mən Avropa Şurasına deyərəm, belə olar. Sən kimsən? Sən agentlərisən onların. Bəs nə Yerşad Musayev deyəndə, deyək ki, Əziz bəy deyəndə və yaxud Elindar bəy deyəndə onlar o qərarı təcili vermirlər, amma siz deyəndə verirlər. Haradan çıxıb bu? Bir qisim var, misal üçün, burdan ölkəyə, bax, qeyri-hökumət təşkilatları rəhbərləri var, siyasi təşkilat rəhbərləri var, bundan qaçıda İrana gedilir iki gündən bir. Adama deyərlər, sizin İranda nə ölümünüz var, niyə gedirsiniz İrana? Nə verir bu İran sizə? İran sizə bir demokratik təhsisatlar var orada, nəsə bir demokratiya öyrədir, nəsə Azərbaycanı bir inkişafı üçün, demokratik inkişafı üçün, əlim, müstəqillik üçün, hansısa bu İran hökumətin rəhbərində duranlar bir müsbət təsir edir, yox. Eləcə də bir qisimdə Rusiya meyillidir. Belə bir şey var, bizim millətimizə də bir baskı var, təzyiq var, millətimiz hələliyə konkret öz mövqünü ortaya qoya bilmir. Bax, vəziyyət budur. Əsad bəy, siz Azərbaycan Xalq Hərəkatının təmsil olunurdunuz və istifa verdiniz. Çox maraqlıdır, Xalq Hərəkatı niyə parçalandı? Mən Azərbaycan Xalq Hərəkatının qısa müddətdə formalaşmasının açıq deyim, əsas tezisini verən adamım. Yəni, orada bizim müxalifətdə olan dostlarımız var idi, oturuşmuş. Bizim müxalifət liderləri vardı ki, onlar uzun müddət filan, amma mən pis, yaxşı və mütəşkilat işləri bilən adamım. Bu işi aparan adam İskəndər Həmidov idi. Mən İskəndər bəy qısa yolunu dedik ki, bu
rayonlarda konferans keçirmək, nə bilmək, heç bu alınan deyil, heç bizə imkan verən deyil. Ona görə qısa yolu bunun budur ki, 10 adam olsa, 5 adam olsa, 15 adam olsa təcrid elan eləmək lazım, təsir eləmək lazım. Belə də alındı. Sonrakı mərhələdə hiss olundu ki, hakimiyyət çox böyük qorxuya düşür. Mən deməli beynəlxalq əlaqələrlə məşğuldum. Deməli xarici ölkəmiz olan təmsilçiləri, səfirliklər çox ciddi maraq göstərirdilər. Ondan sonra siz öz cəmiyyətin içində idiniz. Açıq, çox ciddi maraq vardı ayrı-ayrı kəsimdən. Amma müxtəlif kəsimdən, ziyalısından tutmuş o radikal kəsimə qədər hamının marağı vardı. Və hakimiyyət açıq gördü ki, bu kontroldan çıxır. Ona görə düyməni bastı. Müəyyən adamların əlinlə təşkilat parçalandı. Təşkilat parçalandı da deməli, yəqin fikir verdiniz, canlı yayında mən sonuna qədər dirəşdim, ayrı-ayrı dostlarımla ayrılıqda görüşdüyüm, bir yerdə səsimi tonunu qaldırdım, biraz ərkinəm, biraz filan ki, bu parçalanmasın. Çünki buna böyük ümid var, inam var. Son illər ərzində heç bir siyasi partiyaya xalq hərəkətində olan kimi maraq yox idi. Amma hiss olundu ki, yox, konkret göstəriş verdi, bu dağılmalıdır, parçalanmalıdır, elə də elə oldu. Ayrılanda da mən çox sivil surətdə ayrıldım, dedim mən artıq perspektiv görmürəm. Söyüş təhqirin içində də olmaq istəmirəm, çirkamın içində də olmaq istəmirəm. Ondan sonra gördünüz ki, bir-birinə maliyyə işindən tutulmuş, bir yerdə hər hansı bir işə qədər bir itham elədilər, söyüş, təhqir. O da xalqımızda çox böyük ümitsizlik yaratdı. Açığı, çox böyük ümitsizlik yaratdı. Bax, belə oldu. Bu, Əli İnsan yeni parti yaratdığını bəyan elədi, təşkilat komitəsi qurub. Siz də Əli İnsanovun ən fəal müdafiə edənlərindən biri olmuşsunuz. Həbsdə olanda da, həbsdən çıxandan sonra da. Və sizi onun yanında görməmək biraz təəccüblü göründü. Sizə dəvət eləmədi, yoxsa necə baş verdi? Yox, mən siyasətlə məşğul olandan bəri heç kəsin yanında olmamışam. Mən öz mövqeyim olub, öz yerim olub, güclü olmuşam, zəif olmuşam, öz yerimdə olmuşam. Əli İnsanov məsələsi belədir, açıq deyirəm. Mən Əli İnsanov şəxs tanışdığım olmuyor. Tanımamışam Əli İnsanov kimi. Əli İnsanov həbs olunanda 7-11 ilinə qədər yatdı. Ondan sonra bu ağsaqqal kişini bir akademik bir adamı şərlədilər. Cavan bir pələng kimi oğlan çıxdı, şərlədi. Ondan sonra da deməli cəmiyyətin bütün kəsimi etiraz elədi. Siyasi partiya rəhbərlərinin əksəriyyəti istisnasız, o cümlədən də mən, o cümlədən digər partiya rəhbərləri müraciət etmiş, hamımız imzaladıq, etiraz elədik buna. Ondan sonra deməli Yeni Müsavat qəzetindən dalbadal yazılar getdi, sifarişli yazılar getdi. Əli İnsan ona biz bir bölgədənik. Yazdı ki, bu bölgədən bircə nəfər belə tapılmadı ki, bunu müdafiə eləsin. Yəni, bu bölgədə kişi zat yoxdur, bunu açıq müdafiə eləsin. Mən onda çıxdım, dedim, mən onu açıq müdafiə eləyim. Elə müdafiə elədim, deməli, həbsdən çıxanda da, burada həbsdə yatanlar da var. Bu qayda belədir. Bir adam müdafiə edibsən, həbsdən çıxıb gedib onunla görüşürsən. Əli İnsan ona görüşdük, özü də mən müsahibə də verəndə Fəzail Amali ilə biz debata çıxmışdıq. Mən açıq dedim ki, dedim Əli İnsanovun əvvəlki mən fəaliyyətini təqdir eləmirəm. O Səhiyyə naziri olub, mən Səhiyyə nazirinə bağlı palas-palas yazılar, tənqidi yazılar yazmışam. Təhsillə bağlı onu kimi. Öz mövqeyimdə qalmışam. Bu yaxşı işləyib Heydər Əliyevin dövründədir. Öz o bilər, o komanda bilər. Pis işləyib o komanda bilər. Onun mənə aidiyyəti yoxdur. Amma indiyin özündə də kim oldu olsun, haqsız, adam həbs olunubsa, məsələn, redaksiyada olanda başqasının jurnalistlərdə mən müdafiə eləmişəm. Sadəcə o mərhələdə hamı qorxdu, çəkindi, onda mən çıxdım qabağa. Dedim, mən müdafiə edirəm. Siyasi partiya qurmaq məsələsi biz onunla müzakirə eləməmişik. O həbsdən çıxandan sonra, həbsdən çıxan günü görüşmüşük. Ondan sonra da qısa müddətdə bir dəfə mart ayında görüşmüşük. Onunla bizim yəni siyasi əməkdaşlıq barədə heç bir fikrimiz olmuyor. Heç bir düşüncəmiz üstə düşməyib, partiya quruculuğu məsələsi müzakirə eləməmişik. İndi də deməli, Əli müəllim bir partiya qurur, hansı qaydada qurur, necə qurur, bu mətbuatın gözünün önündədir, yəni mən ona qiymət vermək mənim işim deyil. Hansı da suallar varsa da o suallara duruna cavab verir. Bir siyasətçi olaraq, həm eyni bölgədən olduğunuza görə sualı verirəm sizə. Əli İnsanov regional baxımdan, əsas Əli İnsanovun gücünü regional baxımdan qiymətləndirirlər. Əli İnsan həqiqətən mi regional bir klanın bir lideri ola bilərmi? Və o siyasətdə uğur qazana bilərmi Azərbaycan siyasətində? Onu demək çətin deyil, çünki mən onların nə fikirləşdiyini, daxili işlərini bilmirəm. Amma Azərbaycanda regionçuluq var. Dünyanın hər yerində regionçuluq var. Azərbaycanda biraz fərqlidir. Açığı, kim hansı bölgədən deyil, seçki ərəfəsi və yaxud da partiya qurulanda o bölgənin adamları dəstək verir. Adətən bizim siyasi partiya rəhbərlərinə də, misal bu regionçuluq, dənə tez qaçır, qorxub qaçır. Misal üçün, Arkanzasda
Clintona daha çox dəstək veriblər, Spartada Demirələ çox dəstək veriblər, Yekaterinburqda Yeltsinə dəstək veriblər, Peterburqda Putinə dəstək veriblər. Bu, deməli, Əli İnsanov olsun, başqası olsun, öz regionundan hansısa bir dəstək var, olubsa, kimsə deyibsə də belə, o adi qarşılamaq lazımdır. İkinci də, misal üçün, o həbsdə olanda xeyli sayda ziyalılar var, gördünüz, əleyhinə getirilir. Yəni, Azərbaycan cəmiyyəti fərqli cəmiyyətdir. 90-cı illərin əvvəlləri, 80-ci illərin axırlarında, baxın, Heydər Əliyevə qarşı kimlər daha çox kampaniya aparıblar. Düzdür. Biz Milli Silahlar Partiyasında idik, 93-cü ildə hakimiyyətə gəlmə məsələsi vardı. Orada belə idi, misal üçün, kimlər hakimiyyətə gəlməyin əleyhinə idi, indi bu dəqiqə hamısı hərəsi bir vəzifədə oturub. Hərəsi bir vəzifədə oturub. Bayaq Nazim Manov İqtisadiyyat İnstitutunun direktorudur. Nədir onun adı bu? Azərbaycanın prezidenti var, Vahid. Mürsəliyib oturub oldu. Bir başqası var, Fütəkdə. Mübariz Qurbanlı, Əliyyət Mübariz. Nə bilim mən, Mübariz Qurbanlı belə Qabil Hüseynli ilə ondan sonra kimlə yaxın idi, onların vasitəsilə getdi o. Gənc bir başqaları vardı, misal üçün icra hakimiyyətində işlədi, orada işlədi, burada işlədi. Ona görə siyasət biraz qarışıq işdi. Kimin hansı marağı var, kimin hansı marağı yoxdur, belə. Amma regionçuluq Azərbaycanda var, heç kəs inkar edilməz. Sizin qıba qəzetdə bir də yazmışlar, mənə də xətirmə dəymişdi, yazmışlar Ermənistan əsilli siyasətçi. Rəşad Musayev, mənim misal üçün yazmışdı. Mən istəyirsən, Milli Silahlı Baş Katib olmuşam, mən özü də ki, o güclü vaxtdır. Bizim güclü rayon təşkilatlarımız olur. Misal üçün, Cənub zonasında bizim çox güclü təşkilatlarımız olur. Qarabağın özündə güclü təşkilatlar olur. Şimal tərəfdə olub, orada olub, burada olub. Orada heç çoxsu bilmirdi. Mənim rəsimə görə çoxsu, misal üçün, deyil Qazaqlıdır, bir qisim deyil bu Gürcistan, bir qisim deyil belədir filan. Ona görə bu regionçuluq, ifrat regionçuluq çox ziyanlı bir şeydir. Azərbaycana xeyir verməyib bu. Nə də Azərbaycana xeyir verməyəcək. Kimin intellekti var, kimin qabiliyyəti var, kimin bacarığı var, əgər işin yaxşı gedirsə, onu qabağa çək, bu ölkənin də işini, yükünü dartsın, aparsın. İndi mən hesab edirəm, dövr zaman o iqtidai icma quruluşundan qalmış, o ifrat regionçuluğu qəbul eləmir. Azərbaycanın çox intellekti var, gəncliyi var, yeni gəncliyi var, ölkənin kənarda xeyli sayda Azərbaycan intellekti var, bir gəncliyi var. Bu gənclik prosesə qoşmaq lazım. Amma bu gənclik də bu agentura şəbəkəsi kimi olmamalıdır. Bu, yenə də deyirəm, Avropa ölkələri burada qeyhətlər yarattı, gənclik təşkilatı yarattı, o yarattı. Nə oldu ya bunlar? Nəlim, mənə indi biri çıxdı, satları, lezbiyanları müdafiə elədi, biri filan elədi, biri. Bunlar ayrı-ayrı, o institutların, onların o təmsilçisi bu qismdə yox. Mən normal ölkəni, milləti dartıb apara biləcək ən əsası, ən əsası. Ölkə büdcəsinə vəsait gətirə biləcək adamlar olmalıdır. Vəsait pul gətirməlidir. Büdcəyə pul gətirməlidir. Bizim büdcəmiz çox xırdadır. Harvard Universitetinin büdcəsi nə qədər? Təqribən 40 milyarda yaxındır. Bizimki də 13-14 milyardır. Belə baxanda bir az qalır, iki dəfə yarım az olsun. Bir universitetin büdcəsindən bir ölkənin büdcəsi azdır. Bu biabırçı bir şeydir. Bunu da köhnə komanda, köhnə adamların qafası yeni ortaya pul qoymaq yolunu göstərmir. Deməli bizə yeni nəsil lazımdır ki, hansı yolla bizim büdcəmizə pul gətirsin, qoya bilsin. O adamlar lazımdır. Onun harda olmasının heç bir əhəmiyyəti yoxdur, heç bir dəxili yoxdur. Tək Azərbaycan olsun.